Salam, hər vaxt xeyir olsun. Kamillik vətəndaşların hüquqi maarifləndirilməsi İctimai Birliyinin qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyinin yardımı ilə həyata keçirdiyi Azərbaycanda birgə yaşayış, asaylı xalqların sosial-mədəni dəyərlərinin təbliği istiqamətində tədbirlərin təşkili layihəsi çərçivəsində Azərbaycanda birgə yaşayış adlı növbəti verilişimizi təqdim edirik. Verilişimizin qonağı Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin şöbə müdiri Yadigar Məmmədlidir. Yadigar bəy, xoş gəlmisiniz. Təşəkkür edirəm. Azərbaycan multikultural dövlətdir. Azərbaycanda yaşayan xalqlara daimi diqqət var və bu diqqətin də belə nümunəsi Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin yaradılması və mərkəzin bu istiqamətdə çoxsaylı tədbirlərin keçirilməsidir və biz mərkəzin fəaliyyətini izlədikdə müşahidə edirik ki, Azərbaycanda yaşayan asaylı xalqların hər biri ilə bağlı fərdi şəkildə məşğul olursunuz, tədbirlər həyata keçirirsiniz. Və mən çox istəyərdim ki, bu xalqların sosial-mədəni inkişafı ilə bağlı mərkəzinizin həyata keçirdiyi tədbirlər barədə məlumat verəsiniz. Təşəkkür edirəm. Mən də uğurlar arzu edirəm layihəyə. Çox maraqlı layihədir. Ondan başlayaq ki, bu illəri may ayında Cənab Prezidentin Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin yaranmasına verdiyi fərmanın 10 ili tamam olubdur. Yəni, biz artıq 10 ili yaranmışıq. Belə baxanda bir qədər, kifayət qədər bir zaman deməli, keçibdir həmin dövrlərdə. 10 il də az zaman deyil. Bir çox işlər görürük, yəni sizin dediyiniz kimi, bir çox istiqamətlər var. Azərbaycanda bu hamı üçün adi həyat tərzi olan bu bizim normal həyatımız, multikultural durum əslində dünya üçün çox örnəkdir. Dünyada bu vəziyyət heç də bizim ölkədə olan vəziyyətlə eyni deyil. Dünyada olan bütün, dünyada olan qarma-qarışığın, insidentlərin, müharibələrin kökündə məsələ ya dini, ya da milli zəmində demək, çaxnaşmalar durur, insident durur və böyük müharibələrə çevrilibdir. Amma çox şükür ki, Azərbaycanda heç bütün belə tarixdə hər halda belə bir hadisə yoxdur. Kiçik bir insident də belə olmuyubdur. Yəni, nə milli, nə də dini zəmində. İnsanlar burada sülh əminamanlı şəhərdən yaşayıblar. Bir yerdə deməli, özlərini buranın vətəndaşı kimi hiss edirlər, bu torpağın övladı kimi hiss edirlər. Baxmayaraq ki, dinləri başqadır, dilləri başqadır. Yəni, inanclar da başqadır. Amma bu, heç vaxt onlara mani olmayıbdır. Bu, bax, bu ortam, bu durum babalarımızdan bizə miras qalan bu miras. Əslində qalsa, həm də elə bir vəziyyətdir ki, biz bunu həm demək, təşviq eləməliyik, araşdırmalıyıq, həm də inkişaf elətdirilməliyik, həm də yaymalıyıq. Həm öz içimizdə yaymalıyıq, həm də xaricdə. Və mərkəz elə bu funksiyaları yerinə yetirmək üçün yaradılıb. Əsas istiqamətlərdən biri, məsələ, burada yaşayan milli və din icmalarla işdir. Başqa işlərimiz də var. Təhsillə bağlı, multikulturalizmə lazım olanda bəlkə olanla bağlı məlumat da verərəm. Amma ən mühüm işlərdən biri məhz ölkəmizdə deməli, aborigen olan, yəni ki, burada bütün xalqlarla, etnik qruplarla bir yerdə aborigen olan, bu torpağın vətəndaşı olan qurumlarla milli, mədəni əməkdaşlıq formasında işlər görürük. Burada demək, yaranan kimi biz deməli, ilk olaraq onlarla görüşdük, onların deməli, fikirlərini aldıq, onların problemləri var təbii ki. Bu problemlər təbii ki, məhz milli icma problemi deyil, Azərbaycanın ümumi problemləri var ki, məsələn, hər bir dünyada, bütün cəmiyyətlərdə təbii ki, insan daha çox inkişaf eləmək istəyir, daha çox irəliyə getmək istəyir. Ona görə bu, onlara mani olan məsələlərin həllində dövlətin də bu məsələdə köməyini istəyir və biz bu məsələdə qurum olaraq, mərkəz olaraq əlimizdən gələni eləyirik. O dediyim ki, onlarla biz bir yerdə görüşürük mütəmadi olaraq, onların fikirlərini alırıq. Məsələn, biz dövlət qurumu olaraq hər il növbəti il üçün fəaliyyət planı hazırlayırıq ki, hansı işləri görəcək. Onlarla görüşürük ki, onların hər hansı bir, bir bayramları, tədbirləri olanda nəzərə alırıq. Bəzən olur ki, bizim fəaliyyət proqramımızda olmayan məsələləri də biz işin gedişatında məsləhətləşib həll eləyirik. Onları öz deməli fəaliyyətimizlə bağlı məsələlərə deməli cəlb eləyirik. Onlar içində iştirak edirlər. Bu deməli müxtəlif formalarda konfranslardır, dəyərli masalardır. Böyük deməli sonra seminarlardır. Hər birində məsələ bu deməli bizim fəal olan milli icma nümayəndələri iştirak edirlər və bu da yəni bizim işimizin bir hissəsidir. Aydındır. Aydın. Yadigar bəy, sizin tədbirlərə diqqət eləyəndə biz baxırıq ki, azlıqların, asaylı xalqların
yaşadıqlar bölgələrdə tez-tez olursunuz, icma daxili görüşlər keçirirsiniz. Xüsusən də icma rəhbərləri ilə ayrı-ayrılıqda Bakı Beynəlxalq Multikulturalizm Mərkəzində sizin söhbətləriniz olur və burada keçirilən tədbirləri onları dəvət edirsiniz və bunları biz mediadan izləyirik. Təhsil məsələləri ilə bağlı, xüsusən də milli azlıqların, azsaylı xalqların kitab çapı ilə bağlı Bakı Beynəlxalq Multikulturalizm Mərkəzi xüsusi fərqlənir bu məsələdə. Məsələn, tat izması, saxur, qırız, apıt, buduq, bunlarla bağlı da hətta filmləriniz də var, mən sizin internet resursunuzdan bunu görmüşəm. Bu istiqamətdə fəaliyyət davam edirmi? Təbii. Bu doğru buyurdunuz. Deməli, biz onlarla müxtəlif səbqidə deməli, fəaliyyətimizi qurmuşuq. Birgə əməkdaşlıq formasında olanlar var. Onların öz tədbirləri var ki, biz dəstək veririk, bir yerdə iştirak edirik. Hətta bəzi tədbirlərinə siz ev sahibliyi edirsiniz. Bəli, hər zaman. Yəni, biz hər zaman bizim mərkəzin konferans zalı, akt zalı onların üzünə açıqdır. Sadəcə onlar öncədən xəbərdar eləməklə ki, falan vaxtı biz o falan yerdə sizin bu mərkəzdə tədbir keçirməsi, tədbir üstə düşməsin deyə bizim qabağımızdan alırıq və yerləşdirib plana salırıq. Heç bir problem olmaz. Özümüz də orada iştirak eləməklə, qonaqlarımızı ora dəvət eləməklə biz bu dəstəyi onlara veririk. Ondan başqa, həm də biz onların onların özlərinin fikirlərini alırıq ki, biz nəyə ehtiyacı var? Məsələn, bu çox doğru buyurdu. Onların deməli bir çox icmaların, milli icmaların bu kitab çapı ilə bağlı məsələlərdə. Təbii ki, indi bu icmaların maliyyə durumu elə də çox da yüksək deyil. Onlar bizə müraciət elədi. Biz növbəti ilin büdcəsinə bunu saldıq və həmin kitabı çap elədi. Məsələn, maraqlı bir fakt deyim. Əli və Nino bizim deməli çox görkəmli şairimiz, yazıçımızın dünya çapında olan bir deməli yazısıdır, romandır. Roman təxminən çoxlu sayda ölkələrin dilinə tərcümə olunubdur. 100 ildən yuxarı bir dövrdə ölkəmizi tanıdan bir bestsellerdi, belə deyim. Və biz həmin o deməli kitabı bu etnik deməli bizim milli icmaların dilinə çevirmişik onların özlərinə. Yəni ki bu belə. Sonra onların özlərinin deməli ədəbiyyatı var, deməli antologiyaları var. Onlar bizə təqdim edirlər. Biz təbii ki bunları müvafiq həmin dili bilən deməli mütəxəssislərə verməklə oradakı deməli bu redaktə eləməklə, kitab məsələsi halına salmaq üçün həmin dili bilən insanlarla bizim mütəxəssislər və Elm Akademiyasında çalışırlar. Onlara veririk, redaktorla eləyirlər və onları redaktə eləyəndən sonra çap da eləyirik. Yəni demək budur ki, onlarla gələn bütün təşəbbüsləri biz qarşılayırıq. Və onların əlifbələri ilə, onlar əlifbə çapı ilə bağlı müraciətləri vardır. Bir sənətə bu ümumiyyətlə Azərbaycan dönəmində həmişə onların milli azlıqların, etnik qrupların dilində kitablar çap olunub. Bu yalnız indi deyil, hər zaman olubdur. Dövlət məsələyə çox belə qayğı ilə yanaşır. Bu gün də belədir. Onların məsələn istəkləri var ki, məsələn, onların müxtəlif orta ibtidai sinif həcmində 4-cü sinifə qədər öz ana dillərində tədris almaları, təhsil almaları. O da bilirsiniz ki, yəni imkana bağlı. Necə? Həmin dili dərsiyə müəllim olmalıdır, həmin regionlarda insanlar toplaşmalıdır. Yəni bu texniki məsələ həll olandan sonra bu məsələdə öz dəstəyimizi veririk. Yəni nə bizim əlimizdən gəlirsə, təbii ki, bunlar bütövlükdə yəni Azərbaycanın inkişafına xidmət edən bir məsələdir. Bu zamanında bunu Ümumilikdə Heydərov demişdi ki, Azərbaycanda yaşayan bütün bu etnik qruplar bir gül çələnginə bənzəyir. Yəni gül çələngi daha çox gül çox olanda daha gözəl görünür. Bu həm də bizim həm də sərvətimizdir. Bizim ona görə də bu prinsiplərindən də bu gün davam edəcəyini prezident də eləməz. Onu bundan qabaq bir mərkəzi fərmanla deməli yaradanda da məqsəd bu idi ki, bu məsələlərin daha çox elmi səviyyədə aşılanması, təhsil formasına keçməsi. İndi bir şey deyim ki, dünyanın 26 ölkəsində Azərbaycan multikulturalizm fənni tədris olunur bizim xəttimizlə. Bəzi yerlərdə biz müəllim göndəririk, bəzi yerlərdə orada elə adam var ki, onlarla əlaqə saxlayırıq. Bu kurs kimi seminarlar deməli tədris olunur. Sonra Azərbaycan bütün universitetlərində, bakalavr və magistratura pillələrində bu fən tədris olunur. Azərbaycan multikulturalizm deyəndə bu yeni bir şey deyil. Azərbaycanın mədəniyyətini, tarixini, ədəbiyyatını birləşdirən bir
məcudur. Bu da hamımıza lazımdır. Daha çox biz öz daxili universitetlərimizdə texniki sahəli deməli, fakültələri var. Bilirsiniz ki, onlar daha çox texniki məsələlərlə, fizika, riyazi, kimya ilə məşğul olurlar. Ədəbiyyata, tarixə az diqqət yetirir. Bu, məhz multikulturalizm də yığcam olaraq Azərbaycanın həm tarixi, mədəniyyət, ədəbiyyatını kül halında birləşdirib, rezüme kimi, icmal kimi verir. Fikirləşir ki, bunda bir fayda var. Ona görə ki, bu adamlar bizim tariximizi, ədəbiyyatımızı bilməlidirlər. Yəni, Azərbaycan multikulturalizmi həm də bu çaları da var. Yəni, multikulturalizm deyiləndə çoxlu şeylər və müxtəlif mədəniyyətlər deyilir ilk formada elə təzimə olur. Amma yalnız o addan asılı olmayaraq geniş profilli fəaliyyətləri var. Biz onları həyata keçirməyə çalışdıq. Universitetlərdə tədrisdən söhbət elədiniz. Bu çox maraqlıdır. Mənim də xatirimdədir. Sizdə Bakı Beynəlxalq Multikulturalizm Mərkəzində bu fənni tədris edən bəzi müəllimlər üçün siz kurslar da təşkil edirdiniz. Yadigar bəy, bu tədris proqramlarında Azərbaycanda yaşayan xalqları yəqin ki, ayrı-ayrılıqda tədris edirlər müəllimlər. Orada ümumiyyətlə, orada yox, xüsusi ola bilsən, o ayrı-ayrı öyrəndə belə bir bölücülük olur. Söhbət tək ayrı-ayrı öyrənməkdən getmir. Məsələn, tatlar yaşayır, saxurlar yaşayır, əlbəttə, tavşılar yaşayır. Əlbəttə, ümumi məlumatlar verilir, onların birgə yaşayışı burada göstərilir, onların hüquqi imkanları verilir, dövlətin buna qayğısı verilir. Onlar nə eləyə bilərlər, nə imkanlara malikdirlər. Ümumiyyətlə onlar verilir. Bir də həm də bir şey deyim. Mən bu fən tədrisi olan tək Azərbaycan deyil. Ümumiyyətlə, multikulturalizm ideyası haradan yaranıb, xarici ölkələrdə necədir, paralel müqayisələr aparılır ki, məsələn, orada multikulturalizm var, amma tutaq ki, bizdən fərqi nədir? Məsələn, və nəyə görə tutaq ki, Fransada bu günləri multikultural durum iflasa uğruyur? Məsələn, o şeydən kökünə gedirik ki, məsələn, orada miqrasiya kökənli multikulturalizmdir. Məsələn, 100 illər bundan qabaq gəliblər, olub və bu günlə artıq o irq ayrı çəkisini gətirib çıxarıb və orada multikulturalizm şübhə altına alınıb. Bizdə isə elə deyil, burada miqrasiya forması ilə ölkəmizə gələnlər yoxdur. Kökü tamam başqadır. Və biraz dedik, müəllimlərlə bağlı biz hər il iki dəfə deməli trening keçirdirik. Yəni o proses bu gün də davam edir. Bu gün də davam. Biz onları ən aşağı, biz həm bu treninglərdən qabaq biz ümumiyyətlə həmin o universitetlərdə monitoring keçirdirik özümüz. Yəni bir görsən, biz günü biz müəyyənləşdiririk. Deməli xəbərdar etmədən deyirik ki, falan vaxt gəlirik, giririk auditoriyalara, baxırıq, tələbələrdən soruşuruq ki, nə qane eləyir, nə qane eləmir. Bu fəni tədris edən müəllimlərlə görüşürük ki, burada məsələn indi baxma, biz bunu 15-ci ildə proqram formasına salmışıq. Deməli təhsil naziri bunu təsdiq edib fən kimi tədris olunur. Bu müddətdə çoxlu dəyişikliklər ola bilər, əlavələ ola bilər. Onları biz əlavə eləyirik, onların fikirlərini alırıq və sonra treyningdə biz məsələ onlara yeni trendləri də yeni bugünkü yeni məlumatları onlara veririk və onlardan çox şey öyrənirik bu treyningdə tək elə. Yalnız onlar məlumatlandırılmır, həm də biz də qeydlərimizi götürürük və nəticədə onlar həm də deməli sonda bir sənəd veririk ki, həqiqətən bu treyning keçdi. Bu treyningi keçən müəllimlərə həm də üstünlüyü olur ki, dərs deyəndə onlar daha tez deməli ön deməli imkanlara malik olurlar. Bəli. Beynəlxalq Multikulturalizm Mərkəzi həm də yayqış məktəbləri təşkil edir və bu məktəblərdə, düşərgələrdə daha doğrusu, Avropanın, MDB-nin və dünyanın müxtəlif ölkələrindən, Amerika, dünyanın müxtəlif ölkələrindən nümayəndələr dəvət edirsiniz. Mənim üçün çox maraqlıdır. Siz bu seçimi hansı formada həyata keçirdirsiniz və bu düşərgələrdə iştirak edən əcnəbi gənclər, qonaqlar, Azərbaycanda yaşayan milli azlıların yaşadığı bölgələrə səfərlər edirlərmi, onların həyat tərzi ilə tanış olurlarmı, nə qənaətdədirlər, qayıtdıqları ölkələrdə, getdikləri ölkələrdə, vətənlərində, deyək ki, talışlarla bağlı, tatlarla bağlı, ingiroylarla bağlı, saxurlarla bağlı, hər hansı bir paylaşım, informasiya paylaşımı, yəni dolayısıyla faydalanan insanlar üçün nəsə bir paylaşım edirlərmi? Bu ilk olaraq bizim əsas istiqamətimiz təhsildən başladıq. Sonra bu təhsilini bitirmək istəmədik. Fikirləşək ki, təhsilinlə iş bitməsin, onun davamı olsun. Davamı da məsələ xarici ölkələrdə, həm də bizim ölkəmizdə qarışıq. Bu fəni tədris eləmək istəyən, öyrənmək istəyən, araşdırmaq istəyən tələbələri seçirik. Essə yazıları ilə seçirik və onları ildə iki dəfə yayqış məktəbinə dəvət. Təxminən 10 günlük burada yayqış məktəbə deməli təşkil olunur və tam mərkəzin hesabına bütün
maliyyə hesabına. Həmin adamlar burada, seçilən adamlar dediyim kimi. Burada tək elə orada elə bir həmin universitetlərdə, auditoriyalarda bizə nəzərə cəhdlərin bizdəki bu durumu öyrənən tələbələr biz istəyirik həm də gəlib öz gözlərinin yerində görsünlər ki, bəlkə biz çox şey düz demirik. Ona görə də elə mən siz dediyiniz kimi o bölgə, cənub bölgəsinə, şimal bölgəsinə, Şəkiyə, bəlkə Qəbələyə, o da sıx kompakt yaşayan və etnik qrupların yaşadığı yerlərə göndərir ki, onlar orada görsünlər, məscidlərə gedirlər, sinagoglara gedirlər, kilsələrə gedirlər. Yəni, bir dəqiqə burada bir məsələni dəqiqləşdirək. Siz dediniz ki, esselər əsasında müəyyənləşdirirsiniz ki, bunlar Azərbaycan. Bunların yazdıqları bu esselər Azərbaycan multikulturalizmi ilə bağlı olur, Azərbaycanda yaşayan. Azərbaycanla bağlı. Aha. Azərbaycanla. Biz orada deyirik ki, məsələn, bu Azərbaycanda gəlmək istəyirsiniz. Gəlmək məqsədiniz nədir? Nə üçün gəlmək istəyirsiniz? Orada məsələn, Azərbaycan, məsələn, məsələmdir, Azərbaycan öyrənmək istəyirəm. Azərbaycanın marağını görürük orada ki, bax, bura gəlməkdə marağı nədir, nəsə öyrənməkdir, yoxsa elə turist kimi gəlmək. Təbii, hər halda indi daha çox ona yönəlik adamları seçirik ki, o adamlar, məsələn, Azərbaycan marağı var, bura gəlib görmək istəyir. Biz də məsələn, nəticə etibarilə Azərbaycana maraq yaradırıq bu fənni tədris eləməklə. Sonra istəyirik ki, həmin maraq yaradıb adamlarda Azərbaycanda məhəbbəti formalaşdıraq. Azərbaycanı dostlarına çevirsin. Dostlarına çevirək. Ona görə də elə məhz bura gələndən sonra onların həm də bir birlik yaranır. Mən bir də bir şey deyim. Deməli, siz deyirsiniz ki, belə şeylə olunmaya çox belə hadisələr var ki, bizim özümüzün tələbələrimiz sonradan da ki, biz artıq 10 ildir, 15-ci ildən. Və mən onu soruşacaqdım. Bu insanlarla əlaqələr olurmu? Bəli, yəni, məsələn, bir faktı deyək, Barack Obama vaxtı ilə senator olanda Azərbaycana səfərlər edirdi, sonra Amerikanın prezidenti oldu. İndi baxmayın da, ölkəyə gəlib, gedib, ölkə haqqında təəssüratlar olur. Sizin bu gənclər, xarici əcnəbi gənclər, sizin bu düşərgələrdə iştirak edənlər, lan sonradan əlaqələriniz olurmu? Bəzən olur ki, bilməyən dövrdən sonra yenə də həmin adam dəvət edir. Bir sənədir. Burada yalnız elə yeni tələbədir. Daha çox təcrübəsi olan tələbələr də gəlirlər. Onlar bəzən elə olur ki, məsələn bizdə biri vardı Portuqaliyadan. Biz təbii ki, onunla bağlı belə bir xüsusi bir öhdəlik qoymuruq. Onlara bir xüsusi istəyimiz adını yoxdur. Biz hansı bizim 28 may bayramı ərəfəsində özü bir sosial çağ çəkmişdi. Düşüb küçəyə, məsələn Azərbaycan tanıyırsız mı, nə bilim nə filə belə xüsusi bir şey hazırlamışdı və onu yaymışdı. Çox maraqlıdır və çox geniş oxucu şeydə, o, deməli, YouTube-da çox geniş baxış da qazanmışdı bu. Və onu təzədən yenə dəvət elədi. Yəni belə çox maraqlı şeylər. Adam da vardı, məsələn, bir elə Marokkadandı, o bir qız vardı. Onun tam başqa bir formada yenidən gəldi burada. Türkiyədən başqa, İrandan da var, gəlib burada iştirak edirlər. Yəni sözümüz canı odur ki, bu insanlar həm bura dəfələ gələ bilmə imkanları var, həm də əlaqə imkanları var. Biz hər dəfə biz onu veririk, biz də görsən yazırlar ki, hə, məsələn, bu da bizdə falan vaxtı şəkillər qoyuruq da, məsələn, bu illəri yayda olacaq. Bir 10 gün Facebookda, Twitter, sosial şəbəkədə geniş yayırıq bunu. Onlar özləri də yayırlar axı. Özləri yayır. O dostlar da bir-birinə. Məsələn, birini gördü, hə, mən də falan vaxt oradaydım belə. Həm də bunun başqa bir tərəfi. Məsələn, mən deyim, indi bizim burada gördüyümüz işlər şeydir də, yəni bu uzağa yönəldilmiş məsələlərdir. Uzaq mənzilli, hədəflər uzaq mənzilli. Daha deməli, yolla ki, bu getsin, müəyyən dövrdən sonra öz deməli, xeyrini verə bilsin, tövbəsini verə bilsin. Belə hallan rastlaşırıq. Amma mən sizə bir şey deyim, bir dəfə, təxminən pandemiyadan qabaq bir dövr idi, bizə bir uzun, deməli, böyük bir heyət gəldi Amerikadan. Oradan deməli Utah ştatı var. Oradan deməli bu sinagogun ravvini başda olmalı. Ailə üzvə bir 50 nəfər düşünün. Gəldi də burada bir həftə belə qaldı. Biz onları götürdük, apardı, gəzdirdi. Təbii ki, bunlar deməli əsilləri İrandan Amerikaya köçən Yahudi əsilli Amerikalılardır. Düşünün. Hə. Ravvin zad başda olmalı. Hamı gəldi, gəzdi, ora-bura getdi və bu gedəndə deməli sən demə bu gənlərdə biz bilmirik də. Gənlərdə sən də Rabin eyni zamanda Times-ın köşə yazarıymış. Ha, yəni belə. Ha, gedəndə bir şey yazı yazmışdı. Azərbaycan deməli Şərqin oazisi. Yəni əslində bu insanlar biz deyirik ki, orada xaricdə məsələn gəlin, görün. Ola bizə çox inanmır deyirlər. Şey, yəqin bura biraz şişirdirik də məsələ. Amma gəl gözünüz görün deyirlər ki, siz elə dediyinizə qat-qat az deyirsiniz. Bir daha sonra. Yəni, o gətirirəm. Bu yazdı və bu özü də deməli şeydən idi, Los Angeles. Los Angeles deməli erməni ən çox kampat yaşadı. 3 milyon deyilər orada erməni yaşayır. Düşmüş də bunun üstünə ki, sən satılmışsınız Kürüyə, nə bilim, nə belə elə. Yəni deyəm,
Amma onun altında o bizdən gedən tələbələr ki var. Deyir, nədənsə biz də orada olmuşuq. Yəni demək istəyirəm, bizim heç xəbərimiz olmadı. Şərhlər yazmağa başladılar ki, bu ölkə belədir. Altında şərhlər yazırdılar ki, siz hər şey qarayın da görürsünüz. Siz özünüz getməyib sonra heç erməni lobbiçilərinə ki, siz ümumiyyət təsəvvüz yoxdur Azərbaycan haqqında. Forma fikirləriniz tamam fərqlidir də, reallıqdan uzaqdır. Amma biz getmiş orada şeylə danışırsınız, bu kişi gedib ora yazıbsa, biz orada onu şahid olmuş, hələ nə bilim nə. Yəni sözün bax, belə effektlər də olur. Yadigar baba, bu kimi insanların Azərbaycandakı birgə yaşayışı, Azərbaycandakı sabit, stabil birgə yaşayışı münasibətləri siz dediyiniz kimi onların sonrakı fəaliyyətində, paylaşımlarında, yazılarında, yəni siz Times-ı bir nümunə kimi gətirdiniz, amma ola bilsin başqa sahələrdə çalışanlar da davamlı olaraq Azərbaycan multikulturalizmin bir örnək gətirirlər. Azərbaycanda yaşayan xalqlara media dəstəyi, məsələn, Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin həm də internet resursu var. Siz onlara bu kimi məsələlərdə nə kimi yardımlar göstərirsiniz? Ya, biz ümumiyyətlə bu bayaq qeyd elədim, onu da əlavə edeyim ki, bir kitablarla yanaşı, jurnallar da çıxardırıq. Eyni zamanda film məsələn də filmlər də deməli hazırlayırıq. Demək ki, Azərbaycanda olan da ondan yox 15-16 deməli yaşayan etnik qrupun, xalqın mədəniyyəti, ənənəsi, tarixi haqqında sənədli filmlər çəkmişik və onlar hamısını öz saytımızda yerləşdirmişik. Ondan sonra daha belə ümumən də Azərbaycanda bu durumla bağlı deməli sənədi filmə çəkmişik müxtəlif dövrlərdə tək bizim 5 illik yubileyimizlə bağlı başqa məsələlərlə bağlı Azərbaycan tolerant bir yerdir deyə və bunu da biz çox sərbəst YouTube-da yerləşdirmişik, çoxlar da ona istifadə edirlər və həmin adamlara da biz bunu demək təklif edirik ki, bax bu kimi imkanlar var. Məsələn bizim bu məsələ ordadır ki, indi əvvəllər qəzet var idi, qəzetlər köməklik də kömək bizə nədir? Bizim indi dövlət qurumu olaraq belə xüsusi bir maliyyə ayırma layihələndirmək bir imkanımız yoxdur sözün açığı. Biz ancaq təşkilatı dəstək verə bilirik. O nədən ibarətdir? Özümüzlə, çıxışımızla, yazılarımızla, yerimizlə maliyyədən kənar nə qədər ki var? Yəni bizim belə qurumun belə maliyyə vermək, ayırmaq belə bir funksiyası yoxdur. Ona bu fond deyilik də. O bircə yaxın bilmirəm, bəlkə gələcəkdə belə bir imkan olsa, bu imkanlar da olsa çox yaxşı olardı. Ona görə ki, həmin bu həm milli, həm də dini bu icmalar var ki, onların müxtəlif tədbirlərin keçirməsində bəzən kiçik maliyyə imkanlarına ehtiyacları olur ki, onları biz ödəyərdik, qarşılayardıq. Amma indiki halda yoxdur. Amma dediyim kimi, yazılarla, biz yazılar yazırıq onlara, onların yazılarını da oxuyuruq, müəyyən layihələr var ki, layihələrində gəlib iştirak edirik, çıxış edirik, yer veririk. Ya bu kimi bütün hər şeydə onlar dəstək göstəririk. Amma media inkişaf agentliyi onlarla bağlı saytlara qrantlar çərçivəsində milli lazımlarla bağlı mənim bildiyimə görə əvvəllər də olub bu təcrübə. Sonra qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyi bir neçə təşkilatı ilə bizim təşkilat da olan sırasında bir neçə təşkilatın azsaylı Azərbaycanda azsaylı xalqların sosial mədəni inkişafının öyrənilməsi ilə bağlı layihələri dəstəkləyir, onlarla bağlı filmlərin çəkilməsini dəstəkləyir. Məsələn, bizim təşkilat ötən il dini azlılarla bağlı Cənubda çalınan kilsə zəngləri adlı bir film hazırladıq və digər təşkilatlar, yəni bu təşkilatların sayı çoxdur. İndi gələcəkdə də yəqin ki, Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinə bu istiqamətdə səlahiyyətlər verilsə, büdcə ayrılsa, bunlar da bu ənənəni digər qeyd elədiyim təşkilatlar kimi davam elətdirərlər. Yadigar bəy, biz vətən müharibəsinin qələbi ilə, zəfərlə başa çatdırdıq. Vətən müharibəsində hər bir azərbaycanlı və hər bir Azərbaycan vətəndaşı çox fəal iştirak elədi. Bu sırada Azərbaycanda yaşayan milli azlılar, mən deyərdim ki, örnək nümunə göstərdilər. Onların arasında şəhid olanlar, qazi olanlar bizim daimi xatirimizdədir. Davamlı olaraq biz, nəinki 2-ci Qarabağ döyüşündə, biz Albert Agaronov 1-ci Qarabağ döyüşündən biz onu xatırlayırıq. Amma 2-ci Qarabağ döyüşündə bulanan sayı daha çoxdur, çox oldu. Və bu, Azərbaycanda birgə yaşayışın hansı möhkəm təməllər üzərində qoyulmasının
bir işarəsidir. Onların öz dillərində zəfərə əsr olunmuş musiqiləri biz internetdən, YouTube üzərindən, sosial şəbəkələr üzərindən dinləyirdik. Və bu da onu deməyə əsas verir ki, həqiqətən də ölkəmizdə sabit bir yaşayış var. Ölkədə multikulturalizm Cənab Prezidentin qeyd elədiyi kimi bizim bir həyat devizimizdir və biz bu ənənəni keçmişdən bu günə qədər çox gözəl formada, çox bir monolit formada qoruyub saxlamışıq. Vətən müharibəsində iştirak edən milli azlıqlarla, qazilərlə, onlarla necə münasibətlər siz təxminən bilirsiniz də onlar. Bəli, orada indi üzərindən artıq bu yaxınlarda az qalıb 4 illik olacaq zəfər müharibəmizin. Onun bir illiyində elə biz böyük bir deməli tədbir keçirdik. Orada məsələ bu müxtəlif bölgələrdə olan deməli müəyyən icmalara, etnik qruplara mənsub qazilərin deməli görüşünü keçirdik. Onu da çox doğru deyirsiniz. Yəni bu biz bəzən Vətən müharibəsi dönəmində də onun şahid olduq ki, bizim bu müharibədəki əzmimizi qırmaq üçün, bizi nə bilim yolumuzdan saptırmaq üçün müxtəlif fitnələrə əl atdı bəlkə qonşular. Onlardan biri də məsələ buradakı deməli etnik qruplar arasında, icma arasında bir fitnə yaratdı. Bilirsiniz ki, siz zorla aparırlar və çağırışlar da vardı. Onların heç biri yerimədi. Heç biri əksinə özünün deməli davamını tapmadı. Onlara qarşı çox kəskin deməli bəyanatlar verildi. Həmin qurumlar birgə verdilər, ayrı da verdilər o zamanında. Gördülər ki, məsələn, biz axı ən zəif yerimiz milli məsələlərlə bağlı. Biz onun şahidi 90-cı il əvvəldə onun şahidi olmuşuq. Cənub tərəfində İran daha çox güclü olduğu şimalda. Biz prosesləri keçmişik və hamısı ölkəni zəiflətməyə yönəldilən, separatçılıq artıran məsələlər idi ki, bu 44 günə vətən müharibəsində bu heç bir yerimədi. Və əksinə, biz nəyin şahidi olduq? Biz gördük ki, 44 günü Vətən müharibəsinin sonunda Azərbaycanın bütün bölgələri, bütün etnik qrupların nümayəndələri öz doğma torpağında vuruşdu, canlarını öz doğma torpağına fəda elədi. Başa düşdü. Bu çox ciddi bir arqumentdir. Heç kim burada, kiməsə, biz indi deyirik, babalarımız İkinci Dünya Müharibəsində Sovet üçün vuruşdu. O vaxt olan anlamında öz torpağıdır, amma biz bilirdik ki, bu imperiya torpaqlarıdır. Amma indi bu isə elə bir şeydir, öz torpaq, öz qapısını qoruyur. Öz yaşadığı evi qoruyur. Öz həyətini, baxmayaq, öz həyəti, öz evi o müharibə gedən zonadan qat-qat uzaq yerlərdə idi. Amma onlar yüzlərlə kilometr kənarında. Həmin torpağı, o qarışı öz vətəni kimi, öz torpağı kimi hiss edirdi. O torpaqda vuruşdular və şəhid oldular. Bu fenomen doğrudan da elə bir haldır ki, bizim qələbəmizi şərtləndirən ən ciddi yumruq halına gətirən ən ciddi deməli məsələlərdən biri də məsələ Azərbaycanda yaşayan deməli bu xalqların birliyi oldu. Bu xalqların bu məsələdə öz canını fəda eləməyi oldu. Bu çox ciddi və çox araşdırıldı. Onunla bağlı biz müxtəlif yazılar da oldu. Xaricdən də mən bu ilə bağlı araşdırmalara da baxdım, gördüm. Bu elə bir məhək daşı idi ki, ona kənarda nə qədər zərbə olsa da ona təsir eləmədi. Və bizim dövlətimizi, həm də millətimizi uca eləyən, gücləndirən çox ciddi amildir. Bunu nəzərə almalıyıq. Bu da dedim, kökündən gəlir. Bu, kənardan müdaxilə ilə, dövlətin işi ilə olan məsələ deyil. Dövlətin təbii ki, bu məsələ çox himayəsi var. Dövlət bunu əlindən gələn imkanları elə. Amma bu, onunla olan məsələ deyil. Bu, işdən gələn bir məsələdir. Bu, babalarımızdan bizə ötürülən, damarlarımıza axan qanla gələn məsələdir ki, bu belədir. Yəni. Bunun başqa yolu da yoxdur. Yəni. Bu çox önəmlidir. Ona görə sözüm ona yəni bir daha da bunu ona görə deyirəm ki, biz hər zaman bunu nəzərə almalıyıq. Bilməliyik ki, bizi güclü edən ən ciddi amillərdən biri məsələ buradakı insanların birgə yaşayışıdır, onların bu torpağa bağlılığı olmasıdır, bu dövlətə bağlı olmasıdır. O da hər zaman dəyərləndirilməlidir. Orada hər hansı bir nə bilim başqa müdaxilə ola bilməz. Bu, bizim əsas iş prinsiplərimizdən biridir. Onlara hər zaman olduğu kimi hörmətimiz hər zaman. Biz təbii ki, multikulturalizm mərkəzi olaraq daha çox bu dediyim kimi etnik qruplara məxsus olan insanları araşdırdı, onlarla bağlı o hekayələrini ortaya çıxartdı, onlarla görüş keçirdik. Dəfələrlə bizim mərkəzdə onlarla dəvət eləmişik, şəhid ailələrini dəvət eləmişik, onların söhbətlərinə qulaq asmışıq, sonra qazilərə dəvət eləmişik. Ayrı seçki qoymadan təbii ki, biz orada da qeyd olunub ki, yəni bu
təbii yoxdur. Ora, biz ora gələndə hər kəs Azərbaycanlı kimi gedib və Azərbaycanı da Azərbaycan vətəndaşı kimi demək, qorumağa onların hər birinin deməli, istəyi var və bu istək əbədidir. Təşəkkür edirəm Yadigar bəy, qonağımız oldunuz. Ümid edək ki, birliyimiz heç vaxt pozulmayacaq, heç vaxt dağılmayacaq. İnşallah. Əziz izləyicilər, Kamillik Vətəndaşların Hüquq Maarifləndirilməsi İctimai Birliyinin Qeyri-Hökumət Təşkilatlarına Dövlət Dəstək Agentliyinin yardımı əsasında həyata keçirdiyi Azərbaycanda birgə yaşayış, asayılıq haqların sosial-mədəni dəyərlərinin təbliği istiqamətində tədbirlərin təşkili layihəsi çərçivəsində Azərbaycanda birgə yaşayış adlı növbəti verilişimizdə baxdınız. Sağ olun, sağlıqla qalın.